Hər il dünyada mayın 12-si Beynəlxalq Tibb Bacıları günü kimi qeyd olunur. Bu münasibətlə Baku City Hospitalın tibb bacıları Səhiyyə televiziyasına müsahibə verib. Mən tibb bacısı olmaqla qürur duyuram. Həmişə işimi sevə-sevə yerinə yetirmişəm. Xəstələrlə işləmişəm, rahat olub mənə. Məsələn, xəstələrlə davranışda mehribancasına olmalısın. Çünki onlar zaten xəstədir. Onlara davranışda, onların canı ağrıyır, onlarla mehriban olmalısın, onları dərmanları düzgün başa salmalısın, içməyin, iynələrin vurulmağın, işə gəlib həkimin təyinatını düzgün yerinə yetirilməlisən çaşmadan, əməliyyat olmuş xəstələrə düzgün sarğısı olunmalıdır, həkimlərə kömək olunmalıdır. Həkim nə təyinat verir, onları yerinə yetirməliyik. Hər səhər gəlirik, rutin olaraq xəstələrimizi baş çəkirik, pozitiv enerji veririk. Çünki hər səhər pozitiv başlamaq günümüz həm uğurlu olur, həm xəstə ağrılarını unudur deyə düşünürəm. Xəstədə düzdür, xəstələr ağrıları çox olsa da, mən elə düşünürəm ki, tibb bacısının gülərüzlüyü, mehribancılıq və pozitiv olaraq enerjisi onlar həm ağrını azaltmış olur, həm də elə düşünürəm ki, xəstəxanada özünü o qədər də hiss eləmir, yadlıq çəkmir. Xəstələr bizim üçün öz doğmalarımız qədər əzizdir və onun sağlamlığı bizim üçün hər şeydən önəmlidir deyə düşünürəm. Onlar hər sağalıb getdikcə bizim üçün bir qürur vericidir ki, biz bu işi məsuliyyətli görürük və onların hər sağlamlığı bizim üçün hər şeydən önəmlidir. Mən belə düşünürəm ki, tək tibbacılıq deyil, tək tibbidə deyil, hansı sahədə olur olsun, hansı peşəni seçsəsə heç onun həvəskarı və onun peşəkarı olmaq lazımdır. Mən bu peşəyə yəni öz istəyimlə gəlməmişəm, anamın istəyilə gəlmişəm. Anam yatarkən xəstəxanada bir tibb bacısı sevərəkdən məni tibb bacısı olmağa vadar edib ki, imin o tibb bacısı kimi tibb bacısı olmalısın. Yəni, mən də çalışıram ki, onun dedikləri kimi, onun rəyinə yatan bir tibb bacısı kimi tibb bacısı olum. Yəni, o sayədə, o cür gəlmişəmsə də, amma sevirəm öz sənətimi. Yəni, peşəmi çox sevə-sevə işləyirəm. Bu yaşda da, yəni, cavanlarda geri qalmıram. Bir xoşbəxtlik var adam bu sənətdə. Əgər sənin malicələdiyin hansısa bir həvəslə göstərirsən ki, o həvəslə ki, bu xidmətini, o xidmətin haradasa müsbət cəhət verirsə, demək sən xoşbəxtsən, peşəkarsan. Gəl, mən də bu sevindirim indiyə qədər. Müsbət cəhətdə mən həmişə bunu da görmüşəm ki, pasiyentimiz, xəstəmiz bizdən razı qalırsa, demək biz də həyatdan razıyıq. Hal-hazırda özüm növbədən çıxmışam, gecə növbəsindən. Həm də əməliyyatxana işçisi kimi işimə davam eləmişəm, yorulmuram. Baxmayaraq ki, 2 gündə işləyəm, çox enerjiliyəm. İşimiz düzdür, əziyyətli işdir. Baxmayaraq işimiz əziyyətlidir, işimizi sevirəm və qürurludur. Çox qürurlu, işimizlə ümumiyyətlə qürur duyuruq. Və əməliyyatxanada düzdür, bütün ümumiyyətlə tibb bacılarına, təzə yeni gəlmiş tibb bacılarına demək istəyirəm ki, heç zaman işlərindən, sənətindən qorxmasınlar, əziyyətlərindən qorxmasınlar. Hər bir əziyyətin bəhrəsi var. Mən özüm uşaqlıqdan bu işin arzusundayam və arzuma gizli olsa çatmışam həqiqətən də. Çox sevinirəm ki, bu sənətdəyəm. Həmişə deyirdim, böyük uşaq vaxtı baxanda deyirdim, görəsən mən də bu xələti giyə biləcəm, yəni bu işi davam eləyə biləcəm, xəstələrin yanında ola biləcəm, görəsən onlarla rəftar eləyə biləcəm. Xəstələrimizlə nəvazişdir, rəftar eləyirik, istər uşaq olsun, istər böyük olsun, canları ağrıyır, ağrıları çox olur, yəni buna baxmayaraq, hirsdə əsəbi xəstələrimiz olur. Bəzən bizə əsəbi danışırlarsa da biz onları yola verə bilirik. Məcburuq həm də xəstənin canı ağrırsa bu normaldır. Pasiyentlərimizi qarşılayırıq, onlara lazım olan köməklikləri göstəririk. Hər bir həkimin yanında oluram və hər bir həkimin çalışıram ki, onlara hər işlərində köməklik eləyim, pasiyentləri qarşılayım və onları razı salım. Xəstələrə qulluq eləyirik, hər an qulluqlarında dururuq. Mənfi cəhətləri bilədik ki, məsuliyyətli işdir. Tibb bacısı olmaq özü bir məsuliyyətli işdir. O, hər an xəstəyə qulluq eləməlidir, hər an onunla qulluğunda durmalıdır. Mən bir tibb bacısı olaraq hər saniyə xəstələrin qulluğunda durmağa hazırım. Tibb bacısı olmaq həm məsuliyyətli işdir, həm də qürur verici. Mənfi cəhətləri yorucu və stresli olmasa, müsbət cəhətlər isə xəstələrin sağalması, bu kimi şeylər.
bu peşəyə sevərək gəlmişəm. Daha yaxşı şeylər də öyrənəcəyəm əminə. Mayın 12-si Beynəlxalq Tibb Bacıları günü məşhur tibb bacısı Florence Nightingale-ın anadan olmasının il dönümü münasibəti ilə qeyd edilir. Bütün Səhiyyə kanalından ölkəmizdə çalışan hər bir tibb bacısını ürəkdən təbrik edirik, işlərində uğurlar arzu edirik. Qayğısına qaldığınız bütün xəstələrə şəfa qismət olsun. Könlünüz xoş, ruziniz bol, canınız sağlam olsun.